Bəli, aprelin ikisində belə bir xəbər çıxdı ki, bəs ayın 5-dən Bakı, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunda bağçaların fəaliyyəti yenidən dayandırılır. Hətta məlumatı Bakı şəhər icra hakimiyyəti də təsdiqləmişdi. Amma aprelin 3-də təhsil naziri Emin Əmrullayev Facebook üzərindən etdiyi canlı yayımda məktəbə qədər təhsil müəssisələrinin işlərini dayandırmadığı xəbərini verdi və bir-birini təkzib edən bu açıqlamalardan hansı nəticəni çıxardaq? Doğrudanmı bağçalar bugündən işləmir? Sözü gedən müəssisələrin fəaliyyətinə əsas cavabdeh qurum yaranan vəziyyətə aydınlıq gətirib. Gəhd ilə bağlanır, gəhd illərdir ki, bağlanmış. Bilmirik dəqiq amma. Bağçalar icranın tabiçiliyindədir. Hər halda onlar nə deyirsə odur. Bilmirəm yəni. Rəsmi eləməlidirlər. Hamı bilsin onu da. İşləyir, işləmir. Amma deyiblər deyəsən ki, bağlamayıblar. Elə söz söhbəti var. İndi yəqin ki, yazıq valideynlər kim ki işləyir. Onlar üçün bu yaxşı bir şey deyil də. Bilmirik. Nədir, qərar bilmirik. Yasaman rayonu ərazisində yerləşən bir neçə bağçada olduq. Bunların içərisində həm dövlət, həm özəllər, yəni özəl bağçalarda var idi. Həqiqətən də bugün bütün bağçaların qapısı bu cür bağlıdır. Amma sonra məlum oldu ki, qapıların bağlı olmasının səbəbi bağçaların yenidən bağlanması ilə əlaqədar deyil. Bugün nə üçün bağlıdır? Bugün nə bilim valla, elə dedilər ki, bugün işləmir. Bilmir yox. Sabah işləyəcəyini kim dedi? Müdürə təqdimləmiş ki, sabah işləyəcək. Peyvəndə gedib işçilərimiz. Ona o səbəbdən bağlı. Bəli, qərar çıxıb da peyvənd olunandan sonra bağçalar açılacaq. Bizdə də hal-hazırda işçilər peyvənddə olduğuna görə bağça bağlıdır. Məsələyə son olaraq Bakı şəhər məktəbə qədər təhsil müəssisələri və uşaq evləri idarəsindən aydınlıq gətirildi. Bildirildi ki, bağçaların qapısının bugün bağlı olmasının səbəbi orada çalışan işçi heyətin tam tərkibdə peyvənd olunması ilə bağlıdır. Yəni Bakıdakı məktəbə qədər təhsil müəssisələrinin fəaliyyəti dayandırılmayıb və işçi heyətinin üzvləri tam peyvəndlənən bağçalar işini yenidən davam etdirəcək. Odur ki, övladı bağçaya gedən valideynlər narahatlığa heç bir əsas yoxdur. Aysel Nəbiyeva, Emin Rızayev, ARB Xəbər.